O, Danimarka, İngiltərə, Almanya, Türkiyə, Rusiya və Fransada təşkil olunan bir sıra beynəlxalq sərgilərin iştirakçısı, ölkədə keçirilən müxtəlif müsabiqələrin qalibidir. Onun əl işləri Azərbaycanın mədəni sərvəti sayılır, dünyanın bir sıra muzeylərində və fərdi kolleksiyalarında saxlanılır. 2009-cu ildə lentə alınan Cavad xan filmində istifadə olunan Gəncə xanının hərbi geyimi və qılıncı da onun əl işidir. Söhbət Respublikanın əməkdar rəssamı Mübariz Əkbərovdan gedir. Beybut, Yamən, Kukri, Şpaga, Saska və s. Sadalananlar Mübariz Əkbərovun evinin eyvanında. İki insanın rahatlıqla yan-yana dayana bilməyəcəyi sənət tozuna qərq olan bu kiçik məkanda hazırlanır. Bu kolleksiyada həm Qafqaz, həm də dünya xalqlarının qılınc və silahlarını görmək olur. Azərbaycana məxsus itib batmaqda olan nadir silah növlərini də əməkdar rəssamın əl işləri arasında tapmaq mümkündür. Bunun adı Beybutdur. Bakı, Şamaxı, Lənkəran zonasında məxsus olan xəncərlər bunlar olubdur. Mən bunu ilk dəfə filmdə rast gəldim və kino studiyada bir dənə qalmışdı. Orada mən gördüm və eskiz elədim. Götürdüm, düzəltdim, gəldi belə bir şey aldı. Bu da nadir xəncərlərdən biridir. Həcmindən asılı olaraq bir iş üçün 7-8 ay vaxt sərf edən Mübariz Əkbərov hazırladığı hər bir silahın adını, yaranma tarixini və kimə məxsusluğunu da dəqiqliyi ilə öyrənir. Bu qılıçdan əsas Qafqazlılar istifadə edibdən, çox da Şimalı Qafqazda. Və bunu dünyaya verən olub Çərkəzlər. Və indi Ruslar, yəni Qazaqlar öz adına satıb, çıxardırlar bunu, elirlər Şaşka. O düzgündür, Şaşkadır, bu Saskadır, bu Çərkəz qılıncıdır və Qafqaz qılıncıdır. Bizdə ən çox yayılmış, deməli, Qafqaz xəncəri. Bax, bax, bunlar gedir. Bu xəncərlər bizdə ən çox yayılmış bir xəncərlərdir. Yəni, bunu hamı o vaxtları belinə bağlayıbdır. Bunlar bəy xəncərləri gedir, bax, belə bir vəziyyətdədir. Və bunun ən, deməli, yaxşısını biraz üstündə işləməklə, yəni belə bir kompozisiya yaratmaqla belə bir xəncər düzəltdi. Şimdi burada gördüyünüz kimi, görürsünüz, bunun tiyəsinin üstündə də işlənir. Bu polada da çox möhkəm bir poladdır. Bunu da mən həsirlədim Şeyx Şamilə. Üstündə də ərəb əlifbasında Şeyx Şamil yazılıbdır. Bu əl işlərinin arasında İspan və İngiliz xanımlarının istifadə etdiyi pika, ərəblərə məxsus yamən, Nepala xas olan kukri və fransızların şpagası diqqət çəkir. Onların əsas özəlliyi üzərlərinin milli ornamentlərlə bəzədilməsidir. Mübariz Əkbərov Cavad xan filmində istifadə olunan Gəncə xanının qılıncından da söz açır. Bu qılınc bizdə Cavad xan filmində çəkildi. Yaxşı çəkildi, tarixə düşdü. İndi Allahın köməkliyi ilə söz vermişəm də, Şuşa azad olunanda gəlib öz əllərimi aparıb Şuşa muzeyindən bunu asam. Çünki yadigar kimi bizdə qalsın. Baba, belə bir qılıncdır. Çalışdığı emalatxanada lazımi şərait olmadığından Mübariz Əkbərov tələbə də hazırlaya bilmir. O, bir sıra xarici ölkələrə də dəvət alıb, amma getmir. Günü elə bu kiçik emalatxanada metala yeni nəfəs vermək və lazım gəldikdə tarixin izlərini bərpa etməklə keçir. Bizdə çox təəssüf olsun ki, bax, belə bir sənətə o qədər qiymət vermirlər, yaxud da başa düşmürlər. Çox adam evdə saxlayır və bilmir ki, nədir, nədir, bunu atırlar, neyin illər, yaxud da gətirirlər. Ehtiyat hissələri kimi bu antikvar dükkanlarda satırlar belə. Amma elə şeylər var, doğrudan da onu əritməyə dəyməz, bu qədimdən qalıbdır. Əl işləri milli sərvət sayıldığından Mübariz Əkbərovun yaratdıqlarının kütləvi satışı həyata keçirilmir. Gülnar Fazilqızı, Elçin Rəhimoğlu, Gəncə.